Xaçmazda vətən müharibəsi şəhidi Gizir Mais Səmədovun şəhadətinin il dönümü qeyd olunub. Qəhrəman döyüşçünün anım mərasimində Daxili İşlər Nazirliyinin rəsmiləri, Xaçmaz rayon polis şöbəsinin əməkdaşları, şəhidin döyüş yoldaşları, ailə üzvləri və kənd sakinləri iştirak ediblər. Şəhidin Qardaşoba kənd qəbristanlığındakı məzarı üstünə gül dəstələri düzülüb. Xatirəsi ehtiramla anılaraq ruhuna dualar oxunub. Daxili qoşunların hərbi qulluqçusu, istehkamçı Gizir Səmədov Mais Şadıbəy oğlu 1977-ci il iyulun 28-ci Xaçmaz rayonunun Qardaşoba kəndində anadan olub. Hərbi xidmətini bitirdikdən sonra bir müddət mülkü peşə üzrə çalışıb. 2004-cü ilin fevralından etibarən Mais daxili qoşunların hərbi hissəsində müddətdən artıq həqiqi hərbi xidmətə qəbul olunub. Mais Səmədov vətən müharibəsində ön cəbhədə öz vəzifə borcunu şərəflə yerinə yetirərək gənclərə nümunə olacaq əsl qəhrəmanlıq göstərib. Mayısın sonuncu döyüşü 2020-ci il oktyabrın 5-də Cəbrayıl Füzuli rayonları istiqamətində olub. O və 7 silahdaşı ön mövqedəki əskərlərimizə təminat çatdırmaq üçün gedərkən yolda puskuda dayanan mənfur düşmənin mühasirəsinə düşüblər. Hərbi qulluqçumuz özünü itirmir və qəflətən baş vermiş döyüşdə onlarla erməni yaraqlısını məhv edir. Lakin qeyri-bərabər savaşda Gizir Mais Səmədov və döyüş yoldaşları son damla qanlarına dək vuruşaraq əbədi ölümsüzlüyə, şəhidlik zirvəsinə yüksəlirlər. Uşaqlıqdan vətənpərvər, gözəl insan, xeyirli insan olub. Xidmətdən sonra əskərlik xidmətini döyüş bölgəsində Füzuli istiqamətində xidmətini etmişdi. Oradan gələn bir müddətdən sonra tezdən orduya müddətli xidmətə getmişdi. Bir müddət xidmətindən sonra o Gizir məktəbin qutaranda Gizir kimi xidmətini davam edib və bu müharibə başlandıqca döyüşlərdə iştirak edib. Gizir Mais Səmədov 2020-ci il oktyabrın 6-sında Xaçmaz rayonunun Qardaşoba kənd qəbristanlığında dəfn olunub. Qəhrəmanımız evli idi. Məleykə və Süleyman adlı iki övladı yadigar qalıb. Qeyd edək ki, Azərbaycan Respublikası Prezidentinin sərəncamları ilə Gizir Səmədov Mais ölümündən sonra vətən uğrunda və Cəbrailin azad olunmasına görə medalları ilə təltif olunub. Elton Məmmədov, Xanlar Cəbrailov, İnteras.